yurdum yuvam. Sabahın xeyir Azərbaycan, bugün ölkəmizin gözəl göşələrindən biri olan Şəkiyə yola düşürük. Ən maraqlı məqamları sizinlə bölüşəcəyik. Gözünüz qulağınız bizdə olsun. Yol boyu vətənin gözəlliyini hiss edə-edə gəlib çatdıq Qartalın şimal-qərbinə. Bakıdan 352 km məsafədə yerləşən Şəki şəhəri üç tərəfdən dağlarla əhatə olunub. Dadlı mətbəxi, gəzməli görməli yerləri, duzlu məzəli lətifələri ilə, zəngin mədəniyyəti ilə bir çox dahilər, sənətkarlar yetişdirmiş Şəki torpağındayıq. Çatar-çatmaz təmiz havasına, təbiətinə, qonaqpərvər insanlarına heyran qaldığımız Şəkinin 2700 illik tarixinə nəzər saldıq. Bu bölgə Qafqaz Albaniyasına aid tarixi abidələrlə zəngindir. Kiş çayının sol sahilində yerləşən şəhər 1772-ci ildə güclü sel nəticəsində tamamilə dağılıb. Bu təbii fəlakətdən sonra bölgə uzun müddət Nuxa adlanıb. 1968-ci ildə çıxarılan qərara əsasən yenidən əvvəlki adına qayıdaraq Şəki olub. Şəkidə hər mövsümdə yağış yağır. Yağışlar o qədər güclü olur ki, yerli əhali yolların sıradan çıxmaması üçün şəhəri çaydaşları ilə bəzəyib. Bölgədəki tarixi abidələrin əksəriyyəti şəhərin yuxarı hissəsində yerləşir. Köhnə qala adlanan bu ərazidə tarixi evləri sökmək və yerli memarlığa uyğun olmayan yeni tikinti işlərinin aparılması qadağandır. Şəkinin tarixi yerləri, mətbəxi, sənətkarlıq nümunələri haqda növbəti sujetlərdə məlumat verəcəyik.